alemlerin Rəbbi, 18 min alemin Allahı, yeri, göyü, güneşi, ayı yaradan, bütün canlıları yaradan Allah, bize perveriş veren, bizi danıştıran, bizi eşittiren, bütün gözel tariflere layık olan Allah, bizim salamımızı çatdır Peygamber. Ve hoş Allah ki, sen salamını da Allah çatdıra, hara, Peygamber'e. Adı bir vəzifəli adama salam göndərirsən, onun da sənə cavabı gələndə elə sevinirsən ki, o salam gör, aparan gəlir deyir ki, salamını dedim, o da sənə salam deyir. Və elə uçursan göydə, falan nazir mənə salam deyir. Bir də var sənə Peygamber salam deyir. Sözsüz ki, Peygamber sənə salam deyir. Salamın cavabı, yəni ki, İslam dinində vacibdir. Salamı sənə düşman da versə, Hazreti Ali'ye düşmanları salam verirdi, Hazreti Ali ona salam verir. Peygamberin düşmanları, kafirler, məsələn, gəlib ona salam versələr, Peygamber de onun cavabını, vacibdir. Biri sənə salam desə, abi onunla qanlı düşmansan, ha, onunla danışmır. Danışmırsan, o başqa məcəl. Amma əgər sənə gəlib desə, salam aleykum, sən deməlisən, aleykum salam. İndi biz buradan durup deyicek ki, salam olsun sənə ya Hüseyin, and olsun Allah'a. Allah ki bunu bize vacib buyurub, İmam Hüseyin de Kərbəladan bize deyicek, aleykum salam. Buna heç şübhəz olmaz. Əgər bunu Allah vacib buyurubsa, Allah'ın bəndəsi, şəhidi bize elbette cevap verir. Deyicek, salam aleykum, Allah'ın salamı olsun sənə ya Peygamber. And olsun o Peygamber'e, o da sənə deyəcək, aleykum salam. Sadəcə sən onu eşitməyəcək. Eşitməyəcək. O, bəlkə də düzdür onu eşidənlər də olub, ha. Yolsal da, qərbidə yolsal da. Ey dünya, ey dünya, biz müsəlmanam.
gider yolu sana.